Damla damla hörmət yığmışam. Bakı balaca kənddir. Hamı hamını yaxşı tanıyır. Kim necə kişidir, necə ailəsi var. Oğlanlarım, qızım, bacım, qardaşım var. Onlar baxır, stres keçirirlər. Axşam az xəbər verir ki, bu sözləri Şua TV proqramında müğənni Manaf Ağayev deyir. İfası sosial şəbəkədə onun ünvanına təhqir yazanlara cavab verib. Həyatda kişi kimi yaşamalıyıq. Kimsə başqasını təhqir edirsə, cavabsız qalırsa, onu kişi saymıram. Kimsə xətrimə dəyərsə, aləm haqda nəsə yazarsa, onu bağışlamaram. Adam fikirləşir ki, əlindən xəta çıxar, amma adamı boğaza yığırlar. Onları gürzə ilan kimi çalaram, xəbərləri də olmaz.